Rengin kırmızı köşesine davet olunur. Azerbaycan döyüş klubunun temsilcisi Sepuhi Guliyev. Ladies and gentlemen, please welcome the fighter to the red corner, representing Azerbaijan Fight Club, Sepuhi Guliyev. Yarıştırıcılarıyla yakından tanış olduk. Ladies and gentlemen, let me introduce you all of fighters. Ringin gökyüzünde olan iştirakçının yaşı 20, boyu 1 metre 70 santimetre. Hesabında ümumilikte 4 çıkar dövüş ve 4 galibiyet. İmama üzere 2 kat Respublika Çempiyonu, Nefçi İdman Klubu'nun temsilcisi. Ladies and gentlemen, the father in a blue corner, his age 20, his height 1.7 meters. There are only 4 professional fights and 4 wins. 2 times MMA Respublika champion, Nefçi Spar Club representing Celal Mirzapur. Onun rakibi, rengin kırmızı köşesinde olan iştirakçının yaşı 26, boyu 1 metre 65 santimetre. Hesabında ümumilikte 6 peşekar dövüş, 4 galibiyet, 2 mağlubiyet. Dövüş sambosu üzere Avrupa mükafatçısı, MMA üzere dünya çempiyonu, Azerbaycan dövüş klubunun temsilcisi. Ladies and gentlemen, the father in the red corner. His age 26, his height 1.65 meters. There are 6 professional fights, 4 wins, 2 lows. The prize winner of the Euro Fighting Sampo, MMA World Champion, representing Azerbaijan Fight Club, Sepuhi Guliyev. kilogram çeki derecesinde 3. dövüş geçirilir. Qeyd edim ki, bu çekide ilk 2 dövüşdə Azərbaycan döyüş klubunun idmançıları qalib gəliblər. Pervin Musayev Qəbələ idmançısı Fuad Musayevi məğlub edir. Bu çekidə digər görüşdə isə Elbəy Əzizov Nefçi İdman klubunun yetirməsi Kamran Qəhrəmanlıya qalib gəlib. İndi isə Azərbaycan döyüş klubunun daha bir yetirməsi Sepuhi Guliyev Nefçi İdman klubunun nümayəndəsi Celal Mirzapurla qarşılaşır. Celal Mirzapur qırmızı rəngli geyimdədir. Onun geyiminin üstündə ağ naxışlar, ağ təsvirlər də var. Sepuhi Guliyev isə qeyri-adi bir geyimlə ringə çıxıb. Onun geyimində Braziliya bayrağının atributları var. Yəni bu yollar idmançıları bir-birlərindən asanlıqla ayırt eləmək olar. Sepuhi Guliyev indi üstünlük qazanmağa daha yaxındır. O parter vəziyyətində rəqibini müdafiə olunmağa məcbur edir. Qeyd edim ki, bu Azərbaycan döyüş klubunun artıq 7-ci idmançısıdır. 7 idmançıdan 5-i öz görüşünü qələbi ilə başa vurub. Yalnız bir idmançı məqlubiyyətə uğrayıb. Elvin Guliyev 62 kilogram çəki dərəcəsində Sumqayıtlı Kamal Kazımova uduzub. İndi isə Sepuhi Guliyev də öz komanda yoldaşlarının qələbə estafetini davam etdirməyə hazırlaşır. Bundan sonra fələk komandanın daha bir üzvü Şahin Ramazanov da ringə çıxacaq. Qeyd edim ki, bununla belə artıq indidən hiss olunur ki, komandalar arasında müəyyən rəqabət yaranıb və bu da inkişafın bir göstəricisidir. Yəqin ki, hər halda bütün bunlarda Azərbaycan döyüş klubunun da öz xidmətləri var. Bəlkə də vaxtilə bu klubda mübarizə aparan idmançıların bir qismi
Respublikamızın rayon yerlerinde, müxtəlif şehirlerde ayrı-ayrı bölmelerin işinde çalışırlar, belki de öz köməklilerini gösterirler. Belə bir təcrübə varmış Əriyərmə? Bəli, deməli Azərbaycan Fight Club dediyim kimi öz-özündə Azərbaycanın yığmasını təmsil edir və bugünkü günü həmən idmançılar bizdə təzə yarandı TT Fight Club. O klubun döyüş meydanında reklamlarını görürsünüz. Yeni yaranıb, indi o klubun idmançıları çıxacaq. Əlbəttə ki, Azərbaycan Fight Club çalışır ki, rəqabət yaratsın özünə. Mən açıq deyim ki, mən istəyirəm ki, bu idmanı gördüyünüz kimi salondakı insanlar, məsəl üçün, bu idmana olan maraq. Mən deyərdim, 21-ci əsrin idman növlərinin ən populyar idman növlərindən biri də MMA-dır. Və mütləq o Azərbaycanda inkişaf etməlidir. Və daim olaraq mən deyirəm ki, MMA, yəni bəli, qarışıq döyüş növləri, o tək mənim adımla bağlı olmalı deyil. Mütləq başqa klublar yetişməlidir, yetişdirilməlidir. Sabahlarım mən yoxam olacaq. Yəni ona görə mütləq klublar mütləq inkişaf eləməlidir. Bu hamısı əlbəttə ki, bizim Azərbaycan üçündür, bu vətən üçündür, bu torpaq üçündür. Mütləq igid döyüşlər olmalıdır. Biz daim olaraq izləyirik. Rusiyada şəxsən Rusiyanın prezidenti Vladimir Putin bunu nəzarətdə saxlayır. Bir ara Dağıstanda çox onlar populyar olub. Çeçenlərə durdular, indi hal-hazırda Çeçenistanda güclü klublar yaradılar. Berkut və Ahmet Kadrov adına onlar klublar açırlar və onlar da yüksək bir sırayışla ilerli gedirlər. Bizdə də ki, istəyirik ki, bu klublar açılsın və əlbəttə ki, idmançılarımız Azərbaycanı təmsil etsinlər və layiqincə. Biz daim olaraq izləyəndə şərəflə duyaq ki, bəli, Azərbaycanlıdır. Şəhriyyə müəllim, bəzən tamaşaçılar elə idman həvəsiyarlarının özlərini də əsasən bir məsələ daha çox düşünürür. Yəni, bu idman növü yeniliklərə, gənclərə əsasən hansı xüsusiyyətləri aşırır? Hansı xüsusiyyətləri aşırır? Bəzən hətta bunu bir çoğutlu elementi kimi qiymətləndirənlər də olur. Yəni, döyüş təlimindən çox idmanı konkret olur, müəyyənlərdən üstünlük verənlər də olur. Amma bu idman növü sizcə yenipə və gənclərinin hazırlığına hansı təsiri göstərə bilər? Onları digər idman növləri ilə rəqabətə necə davam gətirə bilər? Əlbəttə ki, MMA döyüş növü deyəndə biz əvvəl qarışıq döyüş növləri deyəndə, yəni biz belə deyəndə, mən əvvələ qaydıram, qaydasız döyüş növü deyəndə, biz fikirləşir ki, qaydasız döyüş, burada insanlar döyülür, çoxudur, hətta elə deyil. Burada idmançılar ancaq tərbiyyələnirlər və əlbəttə ki, hər bir məşqçilər, bütün klubda işləyən müəllimlər, mən belə bildiyimdə görə və belə də olmalıdır ki, psixolog olmalıdır və onlar üçün onları yetişdirəndir, düzgün istiqamətləndirməlidir, vətənpərvər olmalıdır, vətəni sevir olmalıdır. Hər bir insan ki, vətənpərvərdir, vətəni sevirsə, ailəsini də sevəcək, sabah dostunu da sevəcək, dostunu da yaxşı. Ona görə mən sizə deyim ki, siz hətta bu məsəl üçün götürəcək.